Lutbi Media Texniki Çəklik Şirkti işledik. Bu programını Ürümçi Danışman Kitapçılıq Çəklik Şirkti alayda kolladı. Maqtancaq paqa. Uzaq zamanlar ilgiri yiraq bir jayda bir köl bolğan ikən. Bu köl boyida bir paqa bilan iki qaz yaşaydı ikən. Ha, yaxşı boldı. Boş istigin. İlgirləş zor. Özəngin erkin tut. Yaxşı, yaxşı. Yaxşı. Ha, davamlıq. Günlər, aylar ötüb, bu gölün suyu azlab, tügəşki başlabdı. Dostlar, bu gölün suyu tügəyli dəb qaldı. Şuna, biz başqa yəgi kəsək qandaq dəyisilə. Ləkən, mən yıraq yərgi məni paranmayım mə. Paqıcan, səni bu yəri yalqız taşlab qoysaq, bombaydı. Ləkən, sən bizdək uçalmısan. Yaxşıraq bir amal tapsaq bolatdı. Ha, mən bir yaxşı amal tapdım. Bir çivaqni işkanla iki tərəbdən çişləb durunla. Mən oturu din çişlək. Şundan qızaq, mən bu uçalayım mə. Vah, bu buluduğun amal ki. Ləkən, uşqanda hər giz ağzını aşmıqın. Bu mısa yəri uçuşub gitsən, bildin mu? Buldu, düşəndim. Mən çıxım ağzımı aşmayım mə. Şunun bilən paqa çivaqnın oturunu çişləb, İki qaz, iki uçunu dişləb, asmanda iki iz uçubdu. Vah, vah, qaranlama qaramətni. Nəmədəgən əqli qazda bu, hə? Əcəb, isil amal tepib da. Paqa, pəstiki kişilərinin sözünü anlab, bu əqlini mən tapqan dəb ağzını içib ətkili tas qapdı. Onlar uçub, yeni bir məhəllədən ötkəndə pəstiki kişilərdən biri. Qaranlı, qaranlı, əqli qazlağa, bir paqını asman kütürüb əb çıxıbdı desə? Paqa kişilərinin qeybini anlab, gəb qılalmay, nəhayti cili bopdu. Əy, bu əqalını mən tapqan, mən əqıllıq, mən əqıllıq. Eyli bu qal, gəb qılıydı mən cümə. Onlar uçub, yeni bir məhəllədən ötübdü. Qaranla, qaranla, qaz əqıllıq bula, moşunda bula. Qaranla, paqını asmaq əb çıxı gitdə məsmə. Paqa kişilərinin sözü qeçidab bulalmay, gəb qılıb, yərgi çüşüb getib, putusun obdu. Oy, bu aqılı mən tapqan mən! Oy, mən çüşüb getdim! Aradan nəçə gün ötkən dinkəyən, Paqqanın puti xeyli yaxşı bulub qapdı. Cəvhər Paqqı dəsləbdən dostları bilən vədiləşkən boyu çıxılmay, maqdan çıxılı qılğaçqa ağzını içib yərgi yıqılıb çüşüb getdi. Şunu umaqla, silə çoxum dostlarınla bilən bir iş doğrulıq vədiləşkən çağda vədigə əməl qılınla, hə? Karton dərsi San ögünüş qısmi Altı paqa Bir İki Üç Tört Bəş Altı Altı paqa Altı Qaranla dostlar, hazır 7 qaz uçub gelidu. Biz birli sanaylı, hə? 1 2 3 4 5 6 7 7 qaz 7 Qazlar, diqqət! Aldıdaki 3 qaz, silə üstü uçunla. Kəndidik 4 qaz, silə xalqan uçunla. Xəyir, xoş, aman bulanla. Kiçik dostlar, əmdə birlikdə paqının barmaqlarını sanab baqaylı. 1 2 3 4 5 6 7 8 8 Paqının barmaqları əcəb olmaqgən. Qaranla, bu maqtancaq paqa bizi kalı top məşq qıb verido. Başlandı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Qanda, yamam ikən mə? Seyir Ronaldo, akıdıysun mini. 9, 9. Vah, nəməndaq cıqpaqıla bu. Bunu qandaq sansaq bola. Ə, amal tapdım.
Qazlar bəkmə əqillikən, bu baqlan asmaq əb çıxıbdı. Bu aqılını mən tapqan. Mən! Bir, iki, üç, tört, bəz, altı, yette, sekiz, toqquz, on. On mahtan çaqpaqa. On. Altı, liu, yette, qi, sekiz, ba, toqquz, jiu, on. Shi, paqa, qingwa, yauğaz, dayen.